o gün bizim qazilərimizin ümumiyyətlə ictimaiyyət içində olmamağının səbəbkarı təbii ki bizim dövlətimizdə olan aidiyyət üzrə qurumlardır. Adlarını çəkəcəm. Adını çəkəcəm daha doğrusu. Birinci Qarabağ savaşından belə deyək də birinci deyək. Savaşından sonra artıq bu illərə yaxın həmən döyüşlərdə iştirak edən müharibə əlilləri yerli və yersiz qrup, yəni meyarlar hansı ki təyin olmuşdular, onlar kəsildi və 2020-ci ildə artıq müharibədən sonra aprel savaşında və ona qədər olan müharibə əlillərin bir çoxunun yersiz yerə hətta deyərdim ki qrupları, əlillik qrupu kəsildi. Təbii ki, bu səbəbdən biz nə televiziyaya, nə tədbirlərə, bir dənə belə deyək də bir müharibə əlillik, bir qazi tapa bilmirik ki gedək bunlar çıxış eləsinlər, İctimaiyyət Azərbaycan ordusunun gücünü göstərsinlər, dövlətimizin gücünü göstərsinlər, hər şeydən, yəni vətənimizin, yəni bu dövlətin gücünün hansı yerdə olduğunu göstərsinlər. Yoxdur. Niyə? Məlum məsələdir ki, artıq Əmək Şahın Sosial Müdafiəsi Nazirliyi bu insanların bir çoxunun qrupunu kəsib. Yerli bəzi hallarda həqiqətən də niyə yerli yersiz deyirəm? Çünki məlum məsələdir ki, bəziləri hansı yolla almışdılarsa, onların kəsilməyə heç məlum məsələ ki, onlar ortalıqda da olan heç nə yoxdur. Amma bəzi halda yersiz yerə kəsilənlər, baxırsan, bu adam doğrudan nə xəstədir, filan xəstəliyi var, onu da, onları da kəsmişdilər. İndi 2020-ci il artıq üzərindən 4 il keçib və düşünürəm ki, 2025-2026-cı ildə biz həmən olayları, həmən hadisələri deyim, həmən problemləri biz yenidən yaşayacağıq. 2020-ci ildə, 2021-ci ildə hansı ki əlillik qrupu təyin edilmişdi, başlayacaq onlardan da kəsməyə. Sonra ümumiyyətlə, heç kəs tapa bilməyəcək ki, biz danışdıraq məktəblərdə, tədbirlərdə, filan yerlərdə yoxdur. Səbəbkar, günahkar kimdir? Özümüz.